Bu Türk dünyasına məxsus olan döyüş növüdür. Bu döyüş növünün bütün hüquqi haqları Azərbaycana məxsusdur. Mədəniyyət və Turizm Nazirliyinin sənədi əsasında beynəlxalq dərəcəli idman ustası Vasif Namazova bu döyüş sənətinin müəlliflik hüququ verilib. Yaradılmasından qısa zaman keçməsinə baxmayaraq, Alpaquta maraq artıb. Azərbaycan Alpaqut Federasiyası Bərdənin Dəymədağlı kəndində idman zalını istifadəyə verib. Yeni quraşdırılan idman zalından Şirvanlı, Uğurbəyli, Böyük Qəsər və Bala Qəsər kəndlərinin yeniyetmələri də istifadə edəcək. Bugün biz Alpaqut Turan döyüş sənətinin inkişafı üçün Azərbaycan Respublikasının bir çox regionlarında filialların yaradılması üçün, Alpaqut idman zallarının açılması üçün əlimizdən gələni edirik və çalışırıq ki, Alpaqut Turan döyüş sənəti Azərbaycanın nəinki böyük şəhərlərində, rayonlarında, bütün uzqar kəndlərində fəaliyyət göstərsin. Federasiya nümayəndəsi əskər forması geyinəcək hər bir gəncə bu idmanla məşğul olmağı məsləhət görür.